Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Azərbaycanımızın, Qarabağın simvolu olan Xarı Bülbül gülü Rusiyanın Moskva Dövlət Universiteti nəzdində fəaliyyət göstərən botanika bağına hədiyə olundu. Hazırda isə bizimlə Rusiya-Azərbaycan Gənclər Birliyinin məsul katibi Ceyhun Hüseynovdur. Ceyhun bəy, gülün botanika bağına hədiyə olunmağı sizin üçün və bağ üçün nə deməkdir? İlk öncə bu gülü Rusiya-Azərbaycan Gənclər Birliyinin rəhbəri Heydər Əliyev Fondun vitse prezidenti Leyla xanım Əliyevan təşəbbüsü ilə bu botanika bağına hədiyə olunubdur. Və bir Azərbaycanlı üçün, mənim üçün çox bir sevindirici və qurur verici bir haldır ki, Rusiyanın paytaxtında, Moskva şəhərində ən qədim olan bağda bu gözəl gülümüz nəhayət ki, yaşayacaq və bura gələn qonaqları sevindirəcək. Çox sağ olun, təşəkkür edirik və real tamaşaçılarına çatdırmaq istərdik ki, gülün xarı bülbülün üstündə də yazılıb ki, Qarabağın simvolu olan xarı bülbül Azərbaycan Gənclər Təşkilatı tərəfindən botanika, Moskva Dövlət Universitetinin botanika bağına hədiyə olunur və qeyd edək ki, Rusiyalılar və şəhərin qonaqları bu gülü artıq gələn ilin aprel ayında görə biləcəklər. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın.